Allahım əleyküm, necəsiz? Şükür, siz necəsiz? Bura bizim yaşadığımız bağdır. Bəli. Burası belə maşın saxlamaq üçün plaşadka. Burada neçə maşın saxlamaq mümkündür? Burası bir rahatlıqla bu navesin altında bir 5 maşın saxlamaq olar. Belə də buralara da versən bir 7-8 maşın. 7-8 dənə maşın. Bəli. Evdə 2 mərtəbə evdir. 2-ci mərtəbənin üstü monolitdir. Burada geniş dəhlizim olar. Aha. 2-nin üstü də monolitdir. Mansard tiplidir 2-nin üstü. Yəni qalın. Monolit tiplidir. Göz monolitdir. Lounge baxış. Burada mansarddır. Orada yay mətbəxidir. Orada manqalını da var. Manqal zonasıdır. İşləyir də bu evin bey? İşləyir bəli. Bəli. Haradasa ev 2003-dən, 2004-dən belə tikintiyə yəni yaşayışa verilib. Burada belə mini əldamıdır. Sanitar qovşağıdır. Orada bağdır. Onda elə bağdan başlayaq. Bağda yəni cürbəcür meyvə ağacları var. Burada baseyndi, palmalı, nə bilim, ərik var, əncir var, nar var, peyva var, karalyoku var, üzümü var, su var. Yəni cürbəcür neçə illik ağaclardır. Gözəl. Yox, bağa söz ola bilməz. Maşallah. Sadəcə biraz yaşayış yoxdur hazırda, ona görə biraz baxımsızlıqdır. Yəni baseyn də boşdur, amma bunun da ölçüləri bir mini ölçülü bir baseyndir, 7-3-ə. Hadisi 7-3-ə, hə? Bəli. Buranın vəziyyəti necə idi? İşləkdir. Problemi var buranın? Problemi? Olursun. Var, bir iki yerində su bıraxırlar. Bəli. Onu da bir əl gəzdirdik, sonra bir yeri qaldı. Onu da yəni bir dəfə su altına şeyləsəz. Bəli, təmirə ehtiyac var. Təmirə ehtiyac var. Bu əncir ağacıdır. Ay maşallah. 10 sotdur, yəni torpaq 10 sotdur. Emin bəy, 10 sotdur burada, ha? Bəli, bəli, 10 sotdur. Ölçüləri də demək olar ki, kvadrat şəkilləri. Yəni düzdür, biraz en uzunluq fərq var. Yəni rahat ölçülü də yerdir. Bir şey bağa. Deyirəm, maşallah, bu baxımsız vəziyyətdə bu belədir, bağ. Bağın əslində, yəni, ağaca qulluq eləyən bağ. Gəzdirim mən. Bu əri ağacıdır. Hə, bu əri ağacıdır. Bu əri ağacıdır. Hədisi bir 10 yaş olar. Əla. Bu qarağat. Bəli, qarağatdır. Bu feyxu ağaclardır. Məhsul verir. Maşallah, tut ağacı böyük. Gözəlliyə bax. Burada gəşən skamerika stol cədəsən. Buranın ləzzəti başqadır. Üzümümüz burada. Əla. Seyv ağacıda almalarımız var. Yapma nəzrimiz var. Gözəl. Onlar hər fəsildə burada meyvə var. Bu evin arxı qapısıdır, arxı tərəfdən keçidir. Buranın çox gözəl mənzərəsi var. Bəli, bəli. Hətta buranı artırıb
Bir dənə hörmətli izləyicilər, bir dənə diqqət yetirin. Gözəlliyə baxın. Sərhəd ağaclar da hündürdür. Bağ evin mütləq bağı olmalıdır. Həyətdə yad baxışdır. İndi çox adam ev tikir, amma baxsan ev gözəldir, amma bağı yoxdur. Buyurun indi, bura bizim evimizdir. Terasdır. Terasdır, yerdir. Orada mangal nesi? Ya, arkadaşlar dördün, dördün sekizer. İşte burada yani çok konak. Belki. Çok konakla karşılamış. Geçen. Ha, bak burada mangal zonası var. İş değil de bu Emin Bey. İş değil belki. Geçen. Bu da bizde yay, yay mertbəxidir. Yani. Bu isə əl damıdır. Bəli. Evin arxası bir 20 ilin tikilisi olsa da, yəni evdə problem yoxdur, yəni. Monolitdir ona görə. Bəli, monolitdir, yəni bir nəmişlik falan yox, çat yox. Deməli, evə girən kimi dəhliz burada əl damıdır. Deməli, geniş yəni koridoru var. Bəli. Yayda yəni çox sərmədir burada. Bura bizim otağımızdır. Qonaq otağı üçün nəzərdə tutulub indi. Bəli. Tamam, quzdurulmuş. Aynən. Yer parketdir. Yer parketdir. Bura bizdə nədir? Burada kuxuna kimi nəzərdə tutulub. Hörmətli izləyicilər, burada bağ evi olduğu üçün əsasən də mətbəxi o çöldəki istifadə edirlər, düzdür? Çöldəki mətbəxi istifadə olunub, bəli. Yəni çox burada qalınmayıb deyə, belə deyim də. Bəli. Gələndə bir 5 gün, 3 gün o da idarə edib bizi. Yəni çox sakit yerdir, yəni maşın səsi yox, bir şey yox. Hətta onunla bərabər də yola yaxındır, stansiyaya yaxındır. Yəni nəqliyyat vasitələrinə yaxındır. Bəli. Emin bəy, mənə bura xoşuma gəldi. Hə, bu da bizim çox gözəl. Ruska peçka, hə? Burada bunu nə kimi istifadə eləmək olur? Bunu elə istifadə eləmək olar hər cürə. Prosto, mən elə bunun işləmə qaydasına məlumat deyirəm, amma evdəkilər bilir bunu. Aydındır. Gözəl. Baxdın, yəni ki, mən bunu biraz xərc qoyulur. Hiss olunur. Bura da sanuzeldir. Burada arxa tərəfə çıxışdır. Möhtəşəm bağdır. Gözəl. Elit yerdir bura. Çöllük düzənli yerdir. Nə olar ki, burada boş ərazi yoxdur. Nəyə diqqət yetirdim? İndi avqustun axırı. Yəni, demək olar ki, bütün meyvə ağaclarının üstündə sezonuna görə meyvələri var. Bəli, əncir elə üstü görsən burada. Karalok, heyva, nar, əncir, üzüm. Əla. İndi keçək ikinci mərtəbəyə. Yolu da asfaltdır buranın yəni. Hı-hı. Yəni, bir evin 20 metr qalmış bir asfalt başlayıb. Rəkəm də figurludur. Burada geniş dəhlizi var. İkinci mərtəbə parkettir. Əlavə də iki üç otaq var, iki yataq otağı. Bu birinci yataq otağı. Bu ikinci yataq otağı. Burada bir problem görürəm.
Hə, o problem o yuxarıdan açıq olub, qapı su vurub da, yəni belə nəmişdir. Qapı açıq qalıb. Yəni damdan sızma su deyil. Yox, sızma deyil. Yəni nəmişdir filan, burada belə bir şey yoxdur. Yoxdur, bəli. Onu da qarşısı alınıb sonra. Hə, bunu da göstərəm ki, izləyicilərimiz tam məlumatlı olsunlar. Yerdə görürsəyiz, bir problem yoxdur. Sözüm belə buranı ayırmışsın, belə açıq. Bəli. Bura aydın çək yer bitondur. Gözəl. Yuxarıda bizdə nə var? Yuxarıda üçüncü mərtəbə müayinəbənd kimi bir dəlavə belə bir mansardır. Göz manayıb. Bunlar önce baxışda gördüğünüz için geniş. Bəli. Ha, burada mansardır. Yəni, bura manalikdir, təkrarsız olmasa, yəni qaldırılır bizi. Bəli. Üstündə yenə bir kimi olan. Bəli, ehtiyac olsa, orada da bir otaq mansard olar. Emin bəy. Hər üsələ. Buranın yoldan məsafəsi nə qədər olar? Hə. Dəqiqliyi ilə belə deyim də, bir 200 metr məsafə olar. Yəni, 200 metr məsafəsi olar. 150-200, belə yəni 200 metr məsafədə. Buranın nəqliyyat xidməti haqqında da deyərdir. Yaxınlıqda Novxanı dəmir yol stansiyasıdır. Bəli. Yəni, istədiyiniz vaxtda indi o cəddələri minib şəhərə. 28 maya Bakıxanı var. Sumqayıta belə gedə bilərsiniz. Yəni, rahatdır. Həm də sakit yerdir, ərazi bəli. Sakit yerdir. Yəni, burada bir səs-küy yoxdur. Bəli. Qonşular elit qonşulardır. Yəni burada belə bənzən bir yerə gedirsən, biraz boşluq olur, düzənlik olur, darıxdırıcı olur. Bəli. Yəni o cəhətdən də rahat yerdir. Demək olar burada heç boş torpaq qalmayıb. Buranın kommunal xidmətləri haqqında da məlumat verərdiniz. Kommunal qazı var, suyu var, işığı var, var sayğacı var, bəli. Ev 2003-cü ildə tikilib, tam monolitdir. Hə, evin sayəsi 8-in 11-ədir. 2 mərtəbənin yaşayış kimi sırf istifadə olunan yeri hesablasaq, haradasa bir 170-180 kvadrat olar. Sahəsi var. Buranın sənədləri haqqında da məlumat verərdiniz. Sənədləri həyətin də kupçası var, tikilinin də kupçası var. Bəli, kateqoriyada yaşayışdır da. Yaşayış kateqoriyalı. Əla. İndi keçək əsas məsələyə qiymət. Qiymət belə deyim, 185 mindən yəni biz satışa çıxarmışdıq. Bəli. Yəni ilkin olaraq satışa da yəni bir qısa müddət belə çıxıb indi endirim edirəm açığı. Yəni 155 minə qiymət salmışam. 155 min manata. Yoldan 200-250 metr məsafədə evin, torpağın tam kupçası var. Bağı, bağçası var. Sonra burada gördüyünüz kimi ev monolitdir. Yəni, birinci mərtəbədə bizdə deməli, burada sanitar qovşağı, mətbəx, zal, ikinci mərtəbədə iki dənə yataq otağı oldu, geniş koridoru var, geniş koridoru polu və yuxarıda da mansardı da var. Burada da ki, gördüyünüz kimi terası, sonra qəşəng manqaynısı var, burada da yay mətbəxi, əldamı. Yəni, əsl bağ evidir. Bura ikinci nəfəs vermək lazımdır. Bəli. Kosmetik təmirə pul qoyulsa, çox yaxşı da bağlı, bağçalı bir ev olar. Yəni, əsl həqiqətən də bağ evi kimi biz buranı təmir eləmişik. Yəni, bəli. Hər bir şey yerində, yəni yaşamaq üçün, qalmaq üçün. Ağaclar da maşallah, bir ardısı bir 15-20 milin ağaclarıdır. Yapın əzizim. Bəli, bəli. Gözəl. Əla.
Oldu Emin bəy, təşəkkür edirəm. Məni dəvət elədiniz. Oldu. İnşallah Allah güclərinizə yetirir. İnşallah. Sağ olun. Sağ olun.